Salam. 20 variant sınaq imtahanının 9-cusuna baxırıq. Mövzumuz dünya iqtisadiyyatı və onun xüsusiyyətləri, sənayenin coğrafiyası və kənd təsərrüfatının coğrafiyasıdır. Uyğunluğu müəyyən edək. Natural təsərrüfat, əmtəə təsərrüfatı və bazar iqtisadiyyatına aid xüsusiyyətlər tələb olunur. Natural təsərrüfat insanların yalnız öz tələbatlarını ödəmək məqsədi ilə məhsul istehsalına deyilir. Yəni birinciyə A olacaq. Birinciyə A-nın verilmədiyi variantları silirəm. Əmtəə təsərrüfatı bir məhsulun satış məqsədi ilə istehsalından söhbət gedir. Yəni istehsal olunan məhsul satış məqsədi daşıyır. İkinciyə C variantı uyğun olacaq. Yəni D-ni silirəm. Və qalır 3-ə B, bazar iqtisadiyyatı tələb və təklif əsasında yaranan iqtisadi münasibətlərdir. Cavab B variantı. Yanlış sıraları müəyyən edək. Burada xidmət sektorunun hissələri verilib və uyğun olan bəndləri istəyirik. Uyğun olmayan, yanlış olan bəndləri seçəcəyik. Siyahıdan da göründüyü qədər infrastruktur xidməti istehsal prosesini tənzimləmək üçün göstərilən xidmətlərdir. Nəqliyyat, rabitə, elektrik, su təchizatı, təmir və s. Fərdi xidmətlər əhalinin fərdi olaraq məişət tələbatını ödəmək üçün göstərilən xidmətlərdir. İstirahət, əyləncə, bərbərxana, dərzi, kimyəvi təmizləmə, mühafizə xidməti və s. İşgüzar xidmətlər istehsalçının təsərrüfat fəaliyyətinin səmərəliliyinin artırılmasına xidmət edir. Bank marketinqi, reklam, hüquq məsləhətxanası və s. Sosial xidmətlər vətəndaşların təhsil, səhiyyə, idman, mədəniyyət və s. sahələrə olan tələbatlarının ödənilməsinə xidmət edir. Siyahıdan gördüyümüz qədər infrastruktur xidmətində nəqliyyat elektrik təchizatı var idi. Deməli, birinci şərti silirik. Birinci şərtin olduğu variantları silərik. Fərdi xidmətlərdə reklam, hüquq məsləhətxanası yox idi. 2-ni götürürük. İşgüzar xidmətlərdə istirahət, əyləncə, mühafizə xidməti yox idi. Bunlar fərdiyə aid idi. 2-3 cavab A variantı. Təsərrüfatında xidmət sahələrinin payı çox olan ölkələri xəritə sxemə əsasən müəyyən edək. Təsərrüfatında xidmət sahələrinin 60%-dən yuxarı olan ölkələr yüksək inkişaf etmiş ölkələrdir. Burada 1 rəqəmi ilə Norveçi, 2 rəqəmi ilə Almaniyanı və 4 rəqəmi ilə Cənubi Koreyanı qeyd ediblər. Cavab D variantı. İqtisadi inkişafın səviyyəsinin meyarlarından deyil. Əmək məhsuldarlığı meyarlardandır. Belə ki, yüksək inkişaf səviyyəsinə çatmış ölkələrdə maksimum dərəcədə məhsuldarlıq var. Yeni texnika və texnologiyadan istifadə olunur. Sənayedə elm tutumlu sahələrin payı təbii ki var. Elm tutumlu sənaye sahələri, elektron hesablayıcı maşınlar, kompüter istehsalı və s. bunlar inkişaf etmiş ölkələrə daha xasdır. İxracatda xam mal payının çox olması isə inkişaf səviyyəsinin meyarlarından deyil, hazır məhsul ixracatı ola bilərdi əslində. Cavab C variantı. Görünməz ixracata aiddir müxtəlif növ xidmətlərin göstərilməsi. Buna ölkədən gedən təyyarələrə göstərilən xidmət, onların yanacaqla təmin edilməsi kimi şeylər aiddir. 5-ci A variantı. Doğru sıraları müəyyən edək. Bitkiçilik, ixracatçı ölkələr və idxalçı ölkələr. Pambıq bitkisini Pakistan və Özbəkistan kimi ölkələr ixrac edər və Avropa ölkələri idxal edər. Deməli, birinci şərt doğrudur. Birinci şərtin verilmədiyi variantları silirəm. Çəltik kimi rütubət və istilik sevən bir bitkini İspaniya kimi bir ölkədə əkməzlər. Deməli, ikinci şərt yanlışdır. Şəkər çuğunduru Kuba və Braziliyada deyil, mülayim iqlim qurşağına aid olan ölkələrdə əkilər. Şəkər qamışı deyilsəydi, bu variant doğru olardı. Deməli, 3 də yanlışdır. 4-ə baxırıq. Qəhvə Kolumbiya və Vyetnam kimi ölkələrdə əkilər və ixrac edilər. Yaponiya və Rusiya kimi ölkələr bunları alar. Və buğda Rusiya, Argentina kimi ölkələr ixrac edər. Nigeriya və Norveç kimi ölkələr idxal edər. Cavab 1-4-6 D variantı. Yüksək inkişaf etmiş iqtisadi rayonları müəyyən edək.
Bilirik ki, inkişaf etmiş ölkələrdə təsərrüfatın ərazi quruluşunun polisentrik, yəni çox mərkəzli forması səciyyəvidir və burada yüksək inkişaf etmiş rayonlar, köhnə tənəzzülə uğramış sənaye rayonları, aqrar rayonlar və yeni mənimsəlmiş rayonlar kimi hissələr ayrılır. Sualımızda da yüksək inkişaf etmiş rayonlar soruşulurdu. Bu rayonların xüsusiyyəti elm tutumlu sahələrin üstünlüyüdür. ABŞ-da Kaliforniya, New York, İtaliyanın şimalı, Paris, London, Almaniya Federasiya Respublikasının cənubu götürülə bilər. Verilmiş şərtdə Amerika Birləşmiş Ştatlarının Kaliforniya zonası, İtaliyanın şimalı və Almaniya Federasiya Respublikasının cənubu götürülə bilər. Cavab Y variantı. Xəritə sxemə əsasən ölkələrə müvafiq gələn ixtisaslaşma sahələrini müəyyən edək. Mis hasilatı, yəni A, Çiliyə aid olar. 4-ə A. 4-ə A-nın verildiyi iki variant var. A və B. Deməli, son 3 variantı silirəm. Dəmir boksit hasilatı və meşə tədarükü şərti Braziliya ölkəsinə aid olar. Yəni 3-ə B. 3-ə B-nin verildiyi A variantı var. Deməli, B-ni silə bilərik. Deməli, 1-ə, yəni Avstraliyaya D olacaq. Yəni boksit, kömür və dəmir filizinin hasilatı. 2-yə, yəni İndoneziyaya aid olacaq qalay, neftin hasilatı və meşə tədarükü və Nigerə aid olacaq neft qaz hasilatı. Cavab A variantı. Elvin diaqramına uyğun bəndləri müəyyən edək. Hasilatında bir çox inkişaf etməkdə olan ölkələr xüsusi rola malikdir. Buraya neft aid olar. Belə ki, daş kömür əsasən inkişaf etmiş ölkələrin ərazisində. Cənubi Afrika Respublikasında, Avstraliyada, Amerika Birləşmiş Ştatlarında və bəzi Avropa ölkələrində var. Birinciyə 1 şərti verilməyən A variantını silirəm. Üzvü mənşəlidir şərti hər ikisinə aiddir. Üçüncüyə 2. Üçüncüyə 2 verilməyən variantları silsək, yalnızca Y variantı qalır. Onda ikinciyə 4-5, yəni daş kömür üçün əsasən hasilat rayonlarında istehlak edilir və dünya bazarında payı azdır şərtləri uyğun gələr və bunlar doğrudur. Üçüncüyə də həm də 3 uyğun gələr. Yəni həm neft, həm də daş kömür Amerika Birləşmiş Ştatları və Rusiyada hasilatı aparılır şərti doğrudur. Cavab Y variantı. Uyğunluğu müəyyən edək. Əsas kimya, üzvü sintez kimyası, polimerlər kimyası. Bu kimya sahələrində istehsal edilən məhsullar soruşulur. Kimya sənayesinin sxemindən göründüyü qədər əsas kimya turşu, duz, qələvi, mineral gübrələr, üzvü sintez kimyası, plastik kütlə və spirt, polimer kimyası, süni və sintetik materiallar, kimyəvi lif istehsalından məşğuldur. Burada əsas kimyaya mineral gübrələr və duz, turşu götürürlər. Yəni 1-ə C, D. 1-ə C, D-nin verilmədiyi variantları silirəm. Üzvü sintez kimyasında siyahıda gördüyümüz qədər plastik kütlə uyğun gəlirdi. Yəni 2-yə A, deməli D variantını da silirəm və 3-ə B olacaq. Polimerlər kimyası sintetik materialların istehsalından məşğuldur. 3-ə B. Cavab C variantı. Əczaçılıq məişət kimyasının sahəsinə uyğun idi. Müəssisənin istehlak rayonuna yaxın yerləşməsi təsir edər, təbii ki, məhsulun maya dəyərinə. Belə ki, o məhsul istifadə ediləcəyi yerdə istehsal edilərsə, onu daşımaq üçün xərclər azalar və maya dəyəri aşağı düşər. Cavab A variantı. Elektroenergetika üzrə ixtisaslaşmış iqtisadi rayonları müəyyən edək. Buraya biz Mingəçevirin yerləşdiyi mərkəzi Aranı və Şirvanın yerləşdiyi Şirvan Salyanı qeyd edə bilərik. Cavab B variantı.
Xəritə sxemində qeyd edilmiş ölkələr üçün səciyyəvi xüsusiyyətlər. Burada İspaniya, İtaliya, Yunanistan kimi Cənubi Avropa ölkələri qeyd olunub və bildiyimiz qədər Cənubi Avropa ölkələri Avropa ölkələrinin içində iqtisadi səviyyəsinə görə nisbətən geri olan və təsərrüfatında əsasən əkinçilik üstünlük təşkil edən ölkələrdir. Əlverişli iqtisadi coğrafi mövqeyə maliklər şərti təbii ki doğrudur. 1. Beynəlxalq ticarətdə mineral xammal ixracatçısıdırlar şərti yanlışdır. Belə ki, əksər inkişaf etmiş ölkələr Amerika Birləşmiş Ştatlarını, Avstraliyanı və Kanadanı, Cənubi Afrika Respublikasına çıxmaq şərti ilə əsasən hazır məhsul ixrac edirlər. Xammal ixrac edən əsasən inkişafda olan ölkələr olur. Deməli, 2-ni silirik. Bir şərtinin verildiyi və 2 şərtinin olmadığı variantları silək. Deməli, 1-3-6 qalacaq. Sitrus meyvəçiliyi, zeytunçuluq inkişaf etmişdir. Bəli, Cənubi Avropa ölkələri bu təsərrüfat sahələri üzrə öndədir. İmmiqrasiya mərkəzləridir şərti yanlışdır. Köçürülmə kapitalist ölkələri deyirlər və ölkəyə gələn turistlərin sayına görə qabaqcıl yer tuturlar. Bu da Aralıq dənizinin sahilində yerləşməyin verdiyi üstünlükdür. Eyni zamanda tarixi abidələrin turizmi də burada öndədir. Cavab A variantı. Köhnə sənaye rayonlarında mövcud olan sənaye sahələri. Buraya biz toxuculuğu, metallurgiyanı və hasilatı daxil edə bilərik. 2-5-6 cavab D variantı. Müxtəlif istiqamətdə fəaliyyət göstərən şirkətlərin tam birləşməsinə ehtiyac qalmadan birgə fəaliyyəti necə adlanır? 11-ci sinif dərsliyinin sonunda verilən termin lüğətində holding 2 və daha çox şirkət və müəssisələrin birliyidir. Holding istehsal prosesi ilə deyil, maliyyə, menecmenti, marketinq kimi sahələrlə məşğul olur cümləsi var. Burada bizə lazım olan cavab holdingdir. Cavab D variantı. Azad iqtisadi zonalara aid xüsusiyyətlər. Əsasən ölkənin inkişaf etmiş regionlarında yaradılır şərti yanlışdır. Belə ki, azad iqtisadi zonaların yaranması iqtisadi qeyri-bərabərliyin aradan qaldırılması məqsədi güdür. Birinci şərtin verildiyi variantları silirəm. Ərazinin əlverişli coğrafi mövqeyindən və nəqliyyat imkanlarından istifadə edilir şərti təbii ki doğrudur. Deməli, Y variantını da silirəm. Yalnız inkişaf etmiş ölkələrə xasdır şərti yanlışdır. İnkişafda olan ölkələrə də aiddir. İnvestisiyalar cəlb edilir şərti doğrudur. 4-cü şərt də bizə lazımdır. Deməli, D variantını da silirəm. Burada yeni iş yerləri açılır şərti də təbii ki doğrudur. Cavab B variantı. Xəritə sxemi əsasən günəş elektrik stansiyalarının tikilməsi üçün əlverişli ərazilər müəyyən edək. Bunun üçün günəşli saatların və günəş radiasiyasının miqdarının çox olduğu Mərkəzi Aran, Qobustan, Abşeron və Naxçıvanın ərazilərinə götürmək olar. 1-2-5 cavab C variantı. Ərazisində metallurgiya müəssisələri yerləşən iqtisadi rayonları müəyyən edək. Burada biz variantlardan Mərkəzi Aranı, Milmuğanı, Dağlıq Şirvanı çıxarsaq, Qazax Tovuz, Gəncə Daşkəsən və Bakı kimi variant qalar. Cavab Y variantı. Xəritə sxemi əsasən pambıq və kartof istehsalına görə fərqlənən ölkələr. Pambıq istehsalına görə ilk 5-likdə olan Braziliyanı və Avstraliyanı və pambıq istehsalına görə fərqlənən Özbəkistanı götürmək olar. Yəni birinciyə 3, 4, 6 desək, mülayim iqlim qurşağında yerləşən və kartofçuluq üzrə öndə olan Ukrayna, Polşa və Rusiya kimi ölkələri 1-2-5 rəqəmləri ilə götürə bilərik. Cavab A variantı. Biotexnoloji inqilabın əsas məqsədi bitkilərin təbii şəraitdən asılılığını azaltmaqdır. Cavab A variantı. Texnika və texnologiyaların təkamül yolu ilə inkişaf etdiyi ölkələr əsasən inkişafda olan ölkələrdir.
Biz burada İsveçrə, Cənubi Koreyanı, Belçika, İsveçrəni, İtaliyanı, Böyük Britaniyanı, Fransanı, Yaponiyanı, ABŞ-ı çıxarıq. İnkişafda olan Pakistan, İndoneziya, Peru və Tunis kimi ölkələr qalar. Uyğunluğu müəyyən edək. Variantlarla baxaq. Yerli xamal əsasında ipək kombinatı fəaliyyət göstərir şərti təbii ki, şəkiyə aiddir. Yəni 4-ə A. 4-ə A verilən sadəcə bir variant var. A variantı, B variantı, C variantı və Y variantı ələnər. Deməli 1-ə D olar. Neftçalada yod brom istehsalı müəssisəsi fəaliyyət göstərir. 2-yə Y. Lənkəranda meyvə tərəvəz konservi istehsalı ixtisaslaşma sahəsidir. Bura Azərbaycanın Faraş tərəvəzçilik zonasıdır. Gədəbəydə qızıl emalı zavodu fəaliyyət göstərir 3-ə B və 5-ə C. Sumqayıtda kimya sənayesi müəssisələri fəaliyyət göstərir. Cavab D variantı. Ölkədə ümumi daxili məhsulun həcmi 60,4 milyard ABŞ dolları, ölkəyə məxsus şirkətlərin xaricdə yaratdığı məhsul və xidmətlərin dəyəri isə 33,9 milyard ABŞ dollarıdır. Ümumi daxili məhsulda xarici şirkətlərin payı 12 milyard ABŞ dolları olarsa, ümumilli məhsulun dəyərini müəyyən edək. Bunun üçün biz belə bir sxemdən istifadə edirik. Ümumi daxili məhsul və ümumi milli məhsulun hər ikisinə aid olan ölkə daxilindəki milli şirkətlər, ümumi daxili məhsulun digər hissəsi ölkə daxilindəki xarici şirkətlərdir. Ümumi milli məhsulun digər hissəsi isə ölkə xaricindəki milli şirkətlər. İndi burada verilən şərtlərə uyğun yazırıq. Ümumi daxili məhsul 60,4 milyarddır. 60,4 milyard. Ölkə məxsus şirkətlərin xaricdə, yəni ölkə xaricindəki milli şirkətlərin payı 33,9 milyarddır. Ümumi daxili məhsulda xarici şirkətlərin payı 12 milyard. Yəni ölkə daxilindəki xarici şirkətlər 12 milyarddırsa, ümumilli məhsulun dəyərini hesablayaq. Bunun üçün biz 60,4-dən 12 milyardı çıxarıq. Qalar 48,4 milyard və 48,4 ilə 33,9-u toplasaq, cavabımız olar 82,3 milyard dollar. Cavab 82,3 milyard ABŞ dolları. Son illər dünya sənayesində inkişaf etməkdə olan ölkələrin payının artması bu ölkələrdə hansı sahələrin inkişafı ilə əlaqədardır? Dəqiq maşın qayırma sahəsi təbii ki, inkişaf etmiş ölkələrə aid olar, ona görə də biri götürməliyik. Hasilat sənayesinin inkişafı ola bilər. Belə ki, inkişaf etmiş ölkələr, inkişafda olan ölkələrdən aldıqları xammal əsasında sənayələrini inkişaf elətdirdiyinə görə, hasilat sənayesi inkişafda olan ölkələrdə son illər daha da inkişaf etmiş olar. Yüngül sənayinin inkişafı burada ola bilər. El-tutumlu istehsal sahələri ehtimal ki, inkişaf etmiş ölkələrə aiddir. Ağır sənayinin bəzi sahələrinin inkişaf etmiş ölkələrdən inkişafda olan ölkələrə köçürülməsi də uyğun variant ola bilər. Cavab 2, 3, 5. Elm-texniki inqilabın təsərrüfat sahələrə təsiri. Sənayedə avtomatlaşdırma ilə əlaqədar olaraq 3-cü və 4-cü sektorlarda məşğulluq artmışdır. Şərti doğrudur. Belə ki, xidmət sahələri çox daha sürətlə inkişaf etməyə başlayır. Yəni, birinci şərti götürərik. Kənd təsərrüfatında ekstensiv inkişaf deyil, intensiv inkişaf baş verərdi. Təsərrüfatda bir çox yeni sahələr yaranmış, bəziləri isə öz əhəmiyyətini itirmişdir şərti ola bilər. Emal sənayesi sürətlə inkişaf etmişdir şərti ETİ dövründə yüksək texnika və texnologiyanın tətbiqi ilə mümkün ola bilər. Maşınqayırma sənayesi meydana gəlmişdir şərti isə yanlışdır. Bu sənaye sahəsi çoxdan mövcuddur. Cavab 1, 3, 4. Ağır sənaye sahələrini müəyyən edək. Neft emalı zavodu mümkündür. Maşınqayırma müəssisəsi mümkündür.
Fındıq təmizləmə yeyintiyə aiddir. Mineral su doldurma yeyintiyə aiddir. Fosil kütlə zavodu kimya sənaye sahəsinin hissəsi olduğuna görə ağır sənaye sahəsidir. Meyvə tərəvəz isə yeyintidir. Cavab 1, 2, 5. Uyğunluğu müəyyən edək. İqtisadi cəhətdən fəal əhalinin məşğul olduğu sahələr. Kənd təsərrüfatı, sənaye və xidmət sahələri göstərilir. Birinci diaqramda verilən ölkədə kənd təsərrüfatı ən üstündür. İkinci ölkədə bunların miqdarı demək olar ki, nisbəti bərabərdir. Üçüncü ölkədə isə xidmət sahələri ən üstündür. Buna görə də birinci diaqramın verildiyi ölkələrə Çad və Niger kimi ölkələrə aid edirik. Kənd təsərrüfatının üstün olduğu. İkinci diaqramın verildiyi ölkə Pakistan olar. Üçüncü diaqramın, yəni xidmət sahələrinin ən üstün olduğu diaqramın verildiyi ölkə isə inkişaf etmiş ölkələr olar, yəni 3-ə A, Y, İtaliya və Yeni Zelandiya. Konserv zavodları iri şəhərlərdə deyil, kənd təsərrüfatı məhsulları ilə ixtisaslaşmış rayonda yerləşdirilir. Bu amil məhsulların maya dəyərinin nisbətən az olmasına səbəb olur. 28-ci suala baxaq. Mətndə verilmiş müəssisənin yerləşdirilmə prinsipini müəyyən edib yazaq. Xam mala yaxınlıq. Belə ki, konserv zavodlarının, konserv hazırlama müəssisələri hansı məhsulun konservi hazırlanacaqsa, o ərazilərdə quraşdırılır. Belə ki, bunların daşınması onların xarab olmasına gətirib çıxarda bilər. Mətndə verilmiş müəssisələrdə istehsal olunan məhsulların maya dəyərinin nisbətən az olmasının səbəbi müəyyən edib yazaq. Burada nəqliyyat xərclərinin azalması. Mətndə verilmiş təsərrüfat sahəsinə əsasən cədvəli tamamlayaq. Aid olduğu təsərrüfat sektoru ikinci sektordur, çünki emal sektorudur. Aid olduğu sənaye sahəsi isə yeyinti və ya qida sənayesi.